Aparıcı Ülvira Qarayeva, kızı Zeynəbin yeni fotolarını Instagram izləyiciləri ilə bölüşüb. Bir qaz xəbər verir ki, o, övladının ad günü olduğunu vurğulayıb. Ülvira paylaşımına, ay üzdüm, sevgimi böyüdənim, səni sonsuz sevirəm, 21 yaş mübarək, həyat üzünə gözünün sözlərini yazıb. Aparıcı paylaşımında şərh bölümünü bağlayıb. Qeyd et ki, Zeynəb Türkiyədə tibb sahəsi üzrə təhsil alır.